Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Cəlalın ən böyük arzusu Azərbaycan Silahlı Qüvvələrinin sıralarında xidmət etməkdir. O, İsrail'də xidmətini başa vurduqdan sonra burada xidmətə qoşulmaq niyyətindədir, deyir Elşən Hüseynov. Oxu24.com bizim mediaya istinadən bildirir ki, Elşən Hüseynov əslən Ağdamlıdır. Yaxın zamanlarda onun oğlu Cəlal Hüseynov İsrail dövlətinə yönəlmiş böyük terror aktının qarşısını tək başına aldığı üçün İsrailin dövlət rəhbəri onu qəbul edərək mükafatlandırıb. Ailə üzvləri sözügedən hadisə zamanı İsrail dəvət olunmuş, hətta dost dövlətin rəhbəri Cəlala sürpriz etmək üçün onun anasını Prezident sarayında oğlu ilə görüşdürmüşdü. Cəlalın atası Elşən Hüseynov deyir ki, İsraildən gələndə oğlumun ilk rizası ümumi milli lider Heydər Əliyevin Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçmiş şəhidlərin məzarını ziyarət etmək oldu. Cəlal Azərbaycana bağlı adamdır. Əlbəttə onunla fəxr edirəm. Vətənə bağlı olmağı məni çox sevindirir. Bundan başqa bir nüansı diqqətinizə çatdırmaq istəyirəm ki, Cəlalın adını daşıdığı babası Cəlal kişi müharibə və ondan sonraki illərdə dövlət və dövlətçilik naminə fəal insanlardan olub. Hətta ümumilli lider Heydər Əliyevin qarşısında da çıxış edib. Çox şükür ki, Cəlal da babası kimi vətənpərvər ruhda yaşayır. Demək olar ki, hər ikisi hər kəsin sevimlisində çevrilib. Necə deyim, orada olduğum müddətdə əmin oldum ki, Cəlalı tanımayan və sevməyən yoxdur. Hər kəs ona hörmətlə yanaşır. Bilirsiniz ki, ona terrorçular həyatı təhlükə yarada bilər, ancaq o hissindən çəkinmədən xidmətini davam etdirir. Qeyd edək ki, söhbətimiz Cəlalın antiterror əməliyyatları sahəsi ilə yiyələndiyi hərbi bilikləri gələcəkdə Azərbaycanlı əsker yoldaşları ilə də paylaşacağını bildirib.